Diametr 14 sm olan kürənin həcmini tapın. Bu sadəcə bir çəvrə deyil. Bu kürədir. Bunu bir növ globus kimi də baxa bilərsiniz. Bunu bir qədər rəngləyək ki, üç ölçülü fiqur olduğu anlaşılsın. Diametrinin ölçüsü məlumdur. Mərkəzdən keçməklə kürənin bir tərəfindən digərinə getdiyimizi təsəvvür edin. Fərz edin ki, kürənin içini görə bilərik. Buradan birbaşa digər tərəfə gedirik. Buradakı məsafə 14 sm-dir. Kürənin həcmini tapmaq üçün bunun ispatını Növbətin videolarda öyrənəcəksiniz. Kürənin həcm düsturu belədir. Həcm bərabərdir 3/4 pi r er, kubu. Burada r er, kürənin radiusudur. Biz diametrinin ölçüsünü bilirik. Çevrədə olduğu kimi, kürədə də radius diametrinin yarısına bərabərdir. Odur ki, bu məsələdə radius 7 santimetrdir. Kürə Mərkəzdən radius məsafəsində yerləşən nöqtələr çoxluğundan ibarət 3 ölçülü bir fiqurdur. Buna əsaslanaraq gəlin buradakı düsturda radius əvəzinə 7 sm yazaq. Belə ki, həcm 3/4 pi vur 7 sm kuba bərabərdir. Bunu çəhrayı rənglə yazacam. Vur 7 sm kubu. Pi ədədinin təxmini qiymətinin 3.14 olduğunu bilirik. Bəzən bunu 7dən 22 kimi də yazılır. Həcmin tam qiymətini tapmaq üçün kalkulyatordan istifadə edəcək. Belə ki, həcmi hesablaq. 4/3 Buraya pi ədədini yazmaq istəmirəm. Çünki bu 4/3 pi kimi başa düşülə bilər. Deməli, 4/3 vur pi vur 7-nin kubu əməllər sırasına əsasən ilk növbədə vurmadan əvvəl qüvvəti hesablamalıyıq. Burada vahid santimetr kub və ya kub santimetr olacaq. Bu cavab alınır. Məsələnin şərtində bu ədədi nəyə yuvarlaqlaşdırmalı olduğumuz deyilmir. Odur ki, bunu ən yaxın ondalıqlara yuvarlaqlaşdıraq. 1436.8 onda beləki həcm 1436.8 santimetr kuba bərabərdir. Və salam.